Çok dəhşətli bir hadisə baş verib Azərbaycanda və həm də təəssüf ona görə edirəm ki, bunun üzərindən Azərbaycanda özün siyasətçi, ictimai siyasi xadim, jurnalist hesab edənlər sükutla keçir. Azərbaycandan kənardakılar da çox danışmır. Bu nədən ibarətdir? Əfqan bəy, bu trollar yenə deyirəm, trollar hətta nə bilim Siyavuş Novruzov səviyyəsində və yaxud da yap funksionerlər səviyyəsində kimsə çıxıb səfehcəsinə deyəndə ki, müxalifət, Əli Kərimli, nə bilim, Əfqan, Məmməd, Cəfər, bunlar xalq düşmənidir, bunlar satqınlardır. Bir təhər gülüb keçirdik, bəzilərinə zarafatla yanaşırdı, bəzilərinə deyirdik axmaqlıqdır, bəzilərinə deyirdik ki, ağzının danışığını bilmir. Amma Nazirlər Kabinetinin son iclasında İlham Əliyev bir dəfə də yox, bir neçə dəfə müxalifətin ünvanına, söhbət burada prinsipial müxalifətdən gedir, cib müxalifətdən, özün müxalifətçiliyə vuranlardan gedir. Cib müxalifətinin ünvanına heç nə demədi, təriflər yağdırdı bu heç, onları alqışladı. Amma prinsipial müxalifətin ünvanına 5-ci kolon demədi. 5-ci kolon da dedi, amma bununla yanaşı dedi ki, bunları öz adları ilə çağırmaq lazım. Bunlar düşmənlərdir. İlham Əliyev Ermənistan dövlətindən danışdı, Qarabağdakı separatçılardan danışdı, amma onlar haqqında düşmən sözünü işlətmədi. Amma öz vətəndaşı olan müxalifətçilər haqqında düşmən ifadəsini işlətdi. Bu, belə deyək, dövlət başçısının normativ leksikonuna sığmayan ifadədir, öz yerində. Amma mən bundan sonranı fikirləşirəm ki, necə bilirsən, mən dünənki qonaqlarıma dedim. Bu ifadədən yola çıxaraq sabah bir gün müxalifətçilərin, söhbət prinsipial müxalifətçilərdən gedir. Linç olmasından küçədə o Mirşahin ki çağırırdı, deyirdi bunlara çörək satmayın. Az qoyulmasından, işdən atılmasından və daha məsələn həkimə gedərsən, xəstəliyin var. Həkim sənə baxmaz, deyər ki, dövlət başçı deyib ki, sən düşmənsən. Yəni bu kimi təhlükələri görürsənmi, yoxsa bu da elə trolların dediyi kimi söz olaraq qalacaq? Yox, yox, bu söz olarak kalmayacak. Söz olarak kalmayacak. İlham Əliyev konkret öz düşmanlarının ünvanını gösterir. İlham Əliyev için Qarabağdaki terörçü rejim, hələ ki Ermənistanda Paşayan düşmən deyil. Paşayan düşmən deyil. En azından bu 2003-cü ildən bu günə qədər hakimiyyətdə qalmanın əsas səbəblərindən biri Dağlıq Qarabağ konfliktidir. Bu böyük güclərə Qarabağ konfliktinin konservləşdirilməsi dondurulub saxlanma sərf edir və onun da hakimiyyətdə qalmağının 5 səbəbi varsa 5 səbəbdən 3-ü elə bu Qarabağımızdır. İlham Əliyev konkret hədəfi göstərir, konkret real müxalifəti göstərir və real müxalifəti özünə düşmən sayır. Bu bizim üçün yenilik deyil. 1993-cü ildən bugünə qədər Azərbaycanlı demokratik qüvvələr Əliyevlə hakimiyyətini özünə düşmən sayıblar, onların heç bir danışıqlara getməyiblər. Ölkə idarəçiliyindən onlar konkret müxalifət uzaqlaşdırılır. Əliyevlə hakimiyyətin mövqeləri gücləndikcə müxalifətə qarşı baskılar daha da artır. Və Əliyev indi açıq ritorika ilə danışmanın bir çox ciddi səbəbləri var. Mən sizə bildirirəm ki, bu açıq çağırış hamıya mesajı. Dövlət strukturlarına, polisə, həm hakimlərə, çörək satanlara, həkimlərə, Azərbaycan dövlətinin bütün strukturlarına çağırış edir ki, müxalifət tamamilə sıradan çıxartmaq lazım. İlham Əliyev çox ciddi şəkildə post pandemiya dövrünə hazırlaşır. Bu dəqiqə, bu gün də Azərbaycanlı demokratik mübarizənin ön cəbhəsində Azərbaycan Xalq Cəbhəsi Partiyası dayanır. Bunu demək lazımdır. İnsanların haqqını vermək lazımdır. Bu insanlar bütün baskılara mərdliklə sinə gəldilər. Bugün partiyanın sədri Əli Kərimli rabitə vasitələri tamamilə rabitə vasitələrindən məhrum edilib. O telefon interneti kəsilib. Onunla görüşə gələn adamlar oğurlanır, təzyiqlərə məruz qalır, polis idarələrinə hətta DTX-yə aparılır. Bu başlanacaq. Post pandemiya dövründə Azərbaycanda çox ciddi sosial partlayışlar baş verəcək. Orta sahibkarlıq tamamilə müflis olub və yaxın aylarda orta sahibkarlıq özünə gələ bilməyəcək. Çoxlu iş yerləri itirilməyəcək, iş yerləri itirilməyə bağlı çoxlu ac insanlar meydana gələcək. İlham Əliyev hesab edir ki, bu sosial narazılığın önünə Azərbaycan müxalifəti keçəcək. Çünki siyasi partiyanın, xüsusən də müxalifətdə duran siyasi partiyanın bir nömrənin vəzifəsi ondan ibarətdir ki, narazı kütləni öz təşkilatlandırsın hədəflərinə bəli formanda. çevirir. Bu çox təbii
suçları idare eden bir etiraz aksiyonlarında çevirsin ve hakimiyete karşı yönlendirsin. Bu siyasi partilerin felsefesi bunun üzerinde buldu. Siyasi mübarizde bunun üzerinde buldu. Bunu inkar edemiyorum. İlham Erdem ona göre konkret hedefleri var, konkret düşmanları var. O bu düşmanları mahvelemeye çalışıyor. Bir zarfı halk cephesine dayasa sabah bu sabahta bir suyun idare edilecek. Bu şüphesizliği. Cəmiyyətin özünə, Əfqan bəy, cəmiyyətin özünə bir çox maraqlı məqama gəlib çatdım bəli. Ən böyük zərbəni cəmiyyət. Və mənim çağırışım əsasən ciddi müxalifət təşkilatlarına, xalq cəbhəsidir, müsabiqdir, niqab. Post-pandemiya dövründə biz müdafiə komitəsi yaratmalıyıq, mütləq yaratmalıyıq. Bu geniş şəkildə baş verən repressiyalara qarşı müqamət təyin eləmək biz Azərbaycan xalqını İlham Əliyevin bu ölüm maşınının qabanı elə belə tolaya bilməyik. Biz insanların acılığına, səfalət çəkməsinə kənardan durub baxıb biz status yazmaqla dayana bilmərik. Biz bu status yazmaq ya da ki bu sosial şəbəkələrdə çıxışına işimizi başa çatmış hesab edirikdə tarix bunu bizə bağışlamayacaq.